Gəncə sənət camiyasının, ümumiyyətlə Gəncə sənət mühitinin, Azərbaycanımızın, musiqi dünyamızın çox dəyərli, çox nüfuzlu şəxsiyyətlərindən biri əyləşib. Mahal müəllim, sizi təbrik edirik, sizə göz aydınlığı veririk, xoş gəlmişsiniz. Şəxsən mənim bir idarə edici olaraq borcumdur ki, məclisin bu məqamlarında, bu anlarında xüsusi bir meydan ayıraq, sizi eşidək, sizi dinləyək və hətta əvəz, bu pavilyondan görüntüləri təqdim edin. YouTube beynəlxalq portalında Murazın toyuna da baxmışıq. Mail müəllimin 50-lik yubileyinə də baxmışıq. Orada kimlər var? Əjdahalar. 50 ilə desək, qaymaqlar. Səs. Hamınıza bir şey xahiş edirəm. Azərbaycanımızın dünya şöhrətli sənətkarı Mahil müəllim ürəkdən alışıyam. Ürəkdən alışıyam. Ürəkdən. Thank you.
Tutoya Mail müəllimin gəlişini alqışını xahiş edirəm. Gəlsin alqışına. Nəzərli baxışlarınızı, gürültülü alqışlarınızı istədik, əziz qonaqlar. Elşən müəllim, mən də bir məqamda üç çağlayan görmüşəm. Biri mənəm,
biri sənsən, biri kim? Bir məqamda üç çağlayan görmüşəm. Biri mizrab, biri pərdə, biri kim? Mal məllim, deyirlər, qartal olsan qanadını salardım. Qalıd olsan, böyür üstə qalardım. Bir dağ olsam, yanıb külə dönərdim, insan idim. Yavaş-yavaş əridim. Yavaş-yavaş əridim. Var olun, var olun, var olun. Biz sizdən fəxr edirik. Sən Allah, ay Mali müəllim, salma seycahı, artırma ürəkdə qəm qübarımı, göynədə yaralarımı yaxıb yandıracaq, aman ax pəri çalma, öldürəcək bu seycah məni. Demədim yaramı yandır, dağla sən, dedim məlhəm eylə onu bağla sən. Kədərli, kədərli bu çalmaqla sən kədər dünyasında etdiz şah məni. Çalma, öldürəcək bu seycah məni.